Əs-səlam dostlar, məndə bu gün yepyeni bir video qarşısında. Video başlığında gördünüz kimi OR 10X coin-in tanıtımını edəcəm dostlar sizə. Bu coin-in Türkiyə adminini mənəm. Türkiyə qruplarına gəlib şərh verə bilərsiniz dostlar. Artıq 6 ay ərzində Türkiyə qruplunun adminini mən istəmişəm dostlar. Keçək videoya coinimiznin ana səhifəsidir amma videoya keçməzdən əvvəl bir şey xahiş edəcəm. Videoya bəyənib kanala abunə olmağı yaddan çıxartmayın. Ən azından bu qarşısında əlldə təkənə və sizə coin tanıtmağa çalışıram dostlar. Nəsə keçək videoya dostlar. Bəyənən və bəyməyən hamının canı sağ olsun ən coinimizlə də ORX coinidir dostlar. Vebsaytı bu şəkildədir. Arxa planda ulduzlar gedir dostlar və e, logosu var dostlar. Get started dedikdə NFT platformasıdır. Binance Chain də var dostlar. Get started necə işləmək olar haqqında tam bir məlumat verə bilmərəm amma biz ondan əlavə yuxarı çıxaq dostlar. Ə bura gəldikdə burada PancakeSwap haqqında məlumat verə. 4% fee var dostlar. Fee çox azdır həqiqətən. Digər coinlərə baxdıqda bu coinin feesi 4% ilədir dostlar. Nəticə coinlədə 10% vəsiyə də art olur, amma burada 4%dur dostlar. Bu da çox güzdürdü. 47% yandırılır dostlar. 6% marketinq və dev üçün də çox ehtimal 3-3 bölüşürlər dostlar. E, 2% hold edənlərə paylanır və tax fee 13%dur dostlar. Bu buyback-dir dostlar. Buyback olaraq desə isə 13 aldığınızın 13% qaytarılır dostlar. Hə də sabit bir qas lazınca gətirib çıxardı. Burada gördüyünüz kimi necə işləri haqqında məlumat var. Povduz, R rəng, V oxvarlıq. Burada deyir ki, ipkinin panası martsayın zəncir üzərində işləyir, dostlar. Hə, burada hər işlemdə 13% üzrət əlavə ikisi sahiblərinin altısı gələ alım və bakiyə dördü paylaşılmalı bölüşəcək. Burada gördüyünüz kimi, üzrətləri ödəyən məhsuldan dolan heç bir təkəm və ya mərkəzi tərəfi yoxdur. Sabit arzda yani var doğsa, yəni heç bir az dəyişməyən mübtəkənom olaraq üzrətə təhab etmək üçün bir arəz yoxdur. Burada topluğumuza katıldılar, Telegram qrupuna katıla bilərsiniz dostlar. Telegram qrupuya gördüyünüz kimi çox böyük bir Telegram qrupları var. 6300 nəfərlik Telegram qrupları var dostlar aşağıyə. Burada gördüyünüz kimi Hindistan qrupları var qr və s istə gruplarında oyunlar və s.ə. gətirirlər dostlar. Burada gördünüz kimi veb saytinin linki və s.ə. hər şey haqqında məlumat veriblər. E, bura yox hmm, burda geridə qaldıq dostlar. Veb sayta geri qayıdaq. Veb saytdan whitepaper və s.ə. baxaq dostlar. Roadmap. Roadmap nə ozağı dey? Roadmap mənim sevdiyim yerdir dostlar. Burada marketing baş market başlanacaq dostlar. Yəni benefit market. Daha sonra ha, e, chip e, e, yığılacaq dostlar. Proyekt planı gərək sözləşmə Əncəli stilə lansman lansman öncəsi hazırlıqlar təqiq dostlar. Bunların hamısı keçirilib dostlar, edililib və burada gördüyünüz kimi artıq ya və coin, gen coinlər hamısı gəlməli dostlar. Maddi para dəyəri, yəni coin market cap gələcək daha sonra. Daha sonra belə bir bir pazarlama kampaniyasına gedəcəklər çox böyük bir reklamlar verəcəklər dostlar. Daha sonra Q3 deyək Q4-ə baxıd olsa çək borsasında lİstirlənəcək NFT bazara çıxacaq, gəlişdirmə orqan oyunadılar. 2022-də yol xəritəsi güncəllənəcək də. Equ haqqında məlumat veriblər. Daniel, Gio, Tesa, Jordi və də belə məlumatlar veriblər dostlar. White paper-i incələmək üçün davamını oxu deyirik. Yani, Üstə White paper-i endirə bilərsiniz dostlar. Göründüyü kimi sizi başqa səhifəyə atır. Aşağıda yenə burada ən çox verilən suallar haqqında məlumat var, dostlar. Burada indiyə kimi çəkilmiş videolar var bu coin token haqqında, dostlar. Əməsi e, olub. Burada gördünüz kimi bu, bu kanallar çəkib daxil olub videolarına baxaq, dostlar hamısının və like də tap. Burada gördünüz kimi Vevreditdə artıq bizi atır 24 avqust çəkilib, dostlar bu video və bu audit haqqında məlumat, dostlar. Gördünüz ki, mən bu videonu dayandıracağam. Niyə 30 minlik kanalda reklam veriblər, dostlar gördünüz kimi və 4 nefər baxıb harda idi də dostlar. Disclaimer on. Oh. Qədə gördünüz kimi hindlilərə daha çox reklam verir. 35 min abunəçisi olan kanallara reklam veriblər dostlar və burada gördünüz kimi 62 min abunəsi olan kanallara reklam edir və kifayət qədər böyük reklamları reklamlar, reklamlar verirlər məmli minliyin qədərilə. Yəni bunu da davam etdirəcək dostlar. Burada buy token dedikdə yəni token almaq yerinə daxil olunub swap borsa çatılır bizim qarşımızda. E, tokenin contract adresini yuxarıda görə bilirsiniz, dostlar, bura yaza bilərsiniz. Bu tokenin qrafikinə baxmaq üçün də, dostlar, burada daxil olaq, gözləyək ki, açılsın, dostlar. ORN-ə gəlir. Import editor və daxil ol. Məsələn, tokeni 0.1 BNB-ə almaq istəsənizsə, 0.1 BNB-nin nə qədər düşəcəyi haqqında sizə məlumat verəcəksə, gözləyək açılsın. Ə hər hansı internetin zəifliyinə və Pancake Swap-ın yenə başlanına görə belə gec aça bilər dostlar, amma bu da çoxdur problem deyil. İndi 1-2 saniyə çərçivəsində açsalar və hər şey düzələr. Görəndiniz kimi, hər hansı 6 trilyonun yaxın bizə coin verir dostlar, 0.1212 dostlar. Yəni bunu da ala bilərsiniz. Swap-a tıkladıqda sizə confirm swap deyir. Siz MetaMask atırdınızsa, çox etimad mənim MetaMask-ım sizdə görsənməyəcək, çünki qaydalara görə bank, ə, o o zaman oldu, o cür çəkmir dostlar, amma grafiknə baxmaq istəyirsiniz dostlar, Poko ilə grafiknə baxa bilərik. düşüb qalxıb yoxsa nə edib. Daxil ol, bura token adresini yazaq dostlar. Origen Origen token dostlar. Qarşımıza açılsın Origen token. Dostlar 20 binlik likvid var gördünüz kimi. Coin çıxdığı yerlərdən Çox yuxarı səviyyələrdi, çox gözəl bir şəkildə həritan vurdum, mükəmməl bir bump yaşayıb 82-dən gəlib oldu dostlar, hardasa 20x, yəni 20x fikirləşin. Yəni bir gəldidə 20x edib dostlar 5-6 ümumə. Nəsə dostlar sözü çox uzatmadan keçim, başqa yer məncə qalmadı dostlar. Əgər videonu bəyəndisə, videonu bəyənməyi, kanala abunə olmağı və videoya like atmağı yaddan çıxartmayın dostlar. Ən şey çəmçıraq yem yoxdur. Əgər mənə sponsor paylaşım etmək istəyirsinizsə, aşağıda verdiyim sponsorluq adreslərindən müraciət edə bilərsiniz, gmail-dən, Telegram-dan və ya Instagram-dan. Əgər hər hansı bir tokeni incələmək istəyirsinizsə, yorumlarda yaza bilərsiniz. Çox sağ olun, mən diləzəlilər hamınıza təşəkkür edirəm. Gələn videoda görüşəndə, sağ olun, sağ olun.